Qubadlı rayonunun Mahruzlu və Zilanlı kəndlərinin yenidən qurulmasına başlanılıb. Cəbrayıl, Qubadlı və Zəngilanda bərpa, tikinti və idarə etmə xidmətindən verilən məlumata görə hər iki kəndin baş planına əsasən torpaq işləri başa çatdırılıb, evlərin bünövrəsi qazılıb və beton işləri görülür. Qubadlı rayonu Mahruzlu kəndi rayon mərkəzindən 19 km məsafədə yerləşir. Kəndin layihələndirilən ümumi ərazisi 197 hektar təşkil edir. Birinci mərhələdə 40,27 hektar ərazidə 190 evin tikilməsi və 886 nəfərin məskunlaşması planlaşdırılır. Kənddə məktəb binası, uşaq bağçası, inzibati bina, klub, icma mərkəzi, çoxfunksiyalı bina, bazar kompleksi, idman sağlamlıq mərkəzi, tibb məntəqəsi, mərasim zalı, çayxana da nəzərdə tutulub. Zilanlı kəndi isə rayon mərkəzindən 20 km məsafədə yerləşir və onun ümumi ərazisi 180 hektar təşkil edir. Birinci mərhələdə 43,5 hektar ərazidə 193 evin tikintisi və 926 nəfərin məskunlaşması nəzərdə tutulub. Bu kənddə də məktəb binası, uşaq bağçası, ailə sağlamlıq mərkəzi, inzibati bina, klub, icma və idman mərkəzləri yaradılacaq. Hər iki kənddə tikiləcək evlər 2 otaqlı, 3 otaqlı, 4 otaqlı və 5 otaqlı olacaq. Kəndlərin birinci fazası üzrə nəzərdə tutulan inşaat işlərinin bu ilin sonuna dək yekunlaşdırılması və tikilən evlərə əhalinin ilk köçü də planlaşdırılır.